Kəzindəki nərəjissor Vahid Mustafaevin 20 yanvar fəcəiası barədə çəkdiyi Qanlı Yanvar filminin təqdimatı olub. 1 milyon manata yaxın büdcəli olan ekran əsəri bir neçə qəhrəmanın timsalında xalqın müstəqillik uğrunda mübarizəsini canlandırır. Qanlı Yanvar filminin əsas sujet xətti real hadisələri təşkil edir. Rejissor Vahid Mustafaev insanları bu gün də düşündürən bir sıra suallara cavab tapmağa çalışıb. Bu film həm də tamaşaçılara 20 yanvar hadisələrinə fərqli prizmadan baxmağa imkan verir. Filmdə bir neçənin çox vacib suallar qoyulub. Birinci sual müstəqillik və onun qiyməti. Müstəqilliyin qiyməti nə qədərdir? Nə qədər dəyərinə gətirmir müstəqillik? İkincisi qurban və şəhid məsələsi. Bu günə qədər bizim üçün bu iki anlaşın arasında heç bir siper yox idi amma indi artıq o yaranıb. Qurban biz onların qarşısına baş əyirik amma bu sadəcə təsadüf nəticəsində öz həyatını itirən bir insandır. Amma şəhid bilərəkdən öz şirin canını vətən uğrunda və onun müstəqillik uğrunda verən vətənə bağlı olan bir insana deyirlər. Çəkilişlərdə əcnəb aktorlar da iştirak edib. Onların sırasında dünya şöhretli Amerikalı aktör Lane Davis, Türk cünosunun canlı efsanesi Nebahat Çehre, hemçinin tanınmış İranlı kinepiratör Afşin Elizade de var. Duygularımı bile çok iyi ifade edemedim çünkü çok duyguluydum. Duygu yükledim çok da böyle şakır ağlamamaya çalıştım. Hakikaten anlatım çok güzeldi, çok işlendi, çok özveriyle çalışmış bütün arkadaşlarımız. Mənim parça filmdə bir xarici jurnalist obrazını canlandırırdı. Azərbaycan tamaşaçısının reaksiyası çox ürəyəçən oldu. Azadlıq və müstəqillik həmişə böyük mücadilə bahasına əldə olunur. İnanıram ki, bu film ən yaxşı tarixi ekran əsərlərindən biri olacaq. Filmdə Azərbaycanın tanınmış və eyni zamanda ekranlarda debüt edən aktyorları da oynayıb Azadlıq mücahidlərinə həsr olunan film tarixi faktlara əsaslanan və çox təsirli səhnələrlə yadda qaldı. Filmdə yer alan təsirli səhnələr tamaşaçıları sanki 20 yanvar hadisələrinə qaytardı. Mən 20 yanvar hadisələrini həm görmüşəm, həm də iştirakçısı olmuşam. Onun üçün səmimi deyirəm, bütün filmi yalnız ağlamışam. Qanlı Yanvar filmi həm Azərbaycanın, eləcə də bir çox xarici ölkələrin nüfuzlu film festivallarında nümayiş olunacaq. Azərbaycan tamaşaçısı isə filmi bu gündən etibarən kinoteatrlarda izləyə bilər. Filmin təqdimat mərasimində həm çinin çəkilişlərdə istifadə olunan texnikada nümayiş olundu. Ümumiyyətçə isə film bu tarixin acısı ilə yanaşı bizə qürur hissi də yaşatdı. Şəhidlər varsa, basılmaz vətən. Tural Azərovlu, Turab Məmmədov, Lider TV. Belə geri gəlmişkən deyək ki Vahid Mustafa və